Mən Quliyev Akif Rəhmanoğlu Ağdam rayon Əfətli kənd sakini 2-ci qrup hərbi xidmət əliyəm. 5 bir yanda işləmirəm. Adi kənd sakiniyəm. Cənab Prezident, mən heç bir siyasi partiyanın üzvü deyiləm. Mənim heç bir siyasi ambisiyam da yoxdur. Ağdam rayon icra hakimiyyətinin başçısı Vaqif Həsənov mənə qarşı yaratdığı negatif hərəkətlərlə bağlı, mənə qarşı törətdiyi qanunsuzluqlarla bağlı mən dəfələrlə ölkə rəhbərinə, birinci vitse prezidentinə rəsmi olaraq, bu da mənim kitansiyalarım, şəxsi qəbul istəmişim. Təəssüflər olsun ki, bugünə qədər mənim qəbulum istəməyimlə bağlı prezident aparatından və ya digər güc strukturlarından heç bir məlumat mənə verilmişdi. Ağdam rayon icra hakimiyyətinin başçısı Vaqif Həsənov və onun işçiləri Mənsur Quliyev, birinci mavin Əliyev Allahverən, Allahverən Əliyevin adından mənə və ailə üzvlərimə, ölkə rəhbərinə, birinci vitse prezidentinə yazdığım məktublarla bağlı mənə məktub göndərdilər ki, icra hakimiyyətinə gəl, icra hakimiyyətində sənin məsələni araşdıraq. Mənim məsələm əslində prezident aparatında araşdırılmalıdır. Mən icra hakimiyyətinin başçısı Vaqif Həsənovdan şikayət eləmişim. Vaqif Həsənov mənim şikayətimi necə araşdıra bilər? Vaqif Həsənov icra hakimiyyətinin başçısıdır. Mən onun qanunsuz hərəkətləri ilə bağlı ölkə rəhbərinə şikayət eləmişəm. Təzədən Vaqif Həsənov mənə məktub göndərir ki, sən gəl icra hakimiyyətinə, sənin şikayətlərini araşdıraq. Cənab Prezident, mən sizdən çox-çox xahiş edirəm. Hörmətli Mehriban xanım, sizin apardığınız daxili xarici siyasətə mən hörmətlə yanaşırım, dəstəkləyirəm. Vaqif Həsənov Ağdam rayonunda elə bir vəziyyət yaradıbdı ki, belə deyək də, yüngül formada desək, Ağdam rayonunda elə bir vəziyyət yaradıbdı ki, bu adamın müstəsna hansısa bir hüququ var və toxunulmazlığı var. Hara şikayət edirsən elə, kimə deyirsən deyir, Vaqif Həsənov heç kimdən çəkinmir. Nabarod, biz şikayət elədik ki, bizə təzyiq göstərir. Bizə təzyiq göstərir. Polisə vermək, məhkəmiyə vermək, prokuraturiya vermək. Qardaş, bu nə iş metodudur, bu nə iş prinsipidir, bu göstərişsən kimdən alırsan, bunu sağa kim deyir, niyə bu xalqı bugünə qoyursan? Bu vəziyyətə son qoyulmasını mən xahiş edirəm, ölkə rəhbərliyinə xahiş edirəm. Deməli, məni dəvət edib bir nəfər vəzifəli şəxsin yanında təxminən o yabrayın əvvəllərində söhbət aparıb mənlə. Mən ondan xahiş eləmişəm ki, bir rayon başçısı kimi mənim problemlərim həll olunmalıdır. Nədir problemlərim? Mənim bacıma bir otaqlı bir ev verməsini xahiş eləmişəm. Verifdir, sağ olsun. Mən minnətdarım, ona təşəkkür edirəm. Onun dalınca mənə bir dənə, deməli, dolanışığım üçün özüm Adiyev Akif sənə başqa nə eləyim? Demişəm ki, təsərrüfat işləri ilə məşğul ola bilərim də. Mən ixtisasım olmayan adamım, mən heç bir yerdə işləyən deyiləm. Gətirib 10 hektar mənə dövlət fondu torpağı verifdi. Bu, bir vəzifəli şəxsin yanında olubdu və bunu öz razılığı ilə verifdi. Öz işçilərinə də həmən oradan göstəriş verifdi ki, gedin həmən torpağı ölçün, piçin, verin Akifə, orada təsərrüfat işləri ilə məşğul olsun. Mən gəlmişəm, torpağı Vahid Muxtarov, Əfətli İnzibat Ərazi Dairəsi nümayəndəliyinin sədri, nümayəndəsi, deməli, Elmir Salmanov gəliblər, həmən torpağı mənə göstərdilər. Mən gətirib torpağı əhmişəm. 4 gün orada texnika işləyibdir, 4 gün. 4 gün müddətində bir dənə də olsa mənə xəbərdarlıq gəlməyibdi ki, bu torpağı əkmək olar ya olmaz. Çünki maa desələr ki, torpağı əkmə, mən torpağı əhmərim, dayandıraram orada təsərrüfat işlərim. Bu maa deyilməyibdir. Deməli, Vaqif Həsənovun yaxın bir qohumu Qərvət kəndindən İsmailov, Vaqif İsmailovu deməli bir artizan işlədir, 39 hektar yerdən istifadə edir. Mən taxıl səpmişəm, mənim toxumum qalıb quruda, bu artizanın ağzı bağlıdır. Mən xahiş edirəm ki, ay Vaqif müəllim,
O İsmailov Vaqifdən xahiş edir, Müjə, Qərbət kəndindən olan. Sən suyu ver, biz taxılımızı suvaraq. Vaqif, yox, vermirəm, mən suvarım, sonra verirəm. Belə-belə başladı aramızdan ayrılıqçılıq yaranmağa. Mən gəldim, bunu acıladım. Bunu acıladım. Deməli, bu adam nə var? Gedir Vaqif Həsənova, deyir ki, Akif mənim qoyumlu təsərrüfat işləri ilə məşğul olan, məndən su istəyir. Vaqif Həsənov da polisə göstəriş verir, deyir, gedin o torpağı sənədləşdirin, axtlaşdırın, bələdiyyə sədri ilə, sovet sədrinə, verin polisə, qanunsuz zəbt edilibdir. İş polislərdir, təhqiqatda araşdırma aparılır, mənim izahatım alıblar. Mən inanıram ki, o, çünki heç bir əhəmiyyət kəsb eləməyəcəkdir, yəni olmağa qarşı Vaqif Həsənov. Heç cürə istifadə edə bilməyəcəkdir, çünki mən onu özümə qarşı böhtən kampaniyaların işə salınması kimi qiymətləndirirəm. Bu artıq 4-cü səfərdir Vaqif Həsənovunmağa qarşı belə bir addım atması. Deməli, bir nəfər bizdə əmlak məsələləri üzrə dövlət xidməti var. Onun xidməti Mətin Enulayevdir. Xidmətin rəisi, həmən xidmətin rəisi Mətin Enulayevdir. Mən buradan üst tuturam Mətin Enulayev. Mətin müəllim, Ağdam rayonunda, Vahid Muxtarov adında sizin bir dənə işçiniz var. Bu torpaq işinə o baxır. Bu alveri imenini sırf Vaqif Həsənov həmin Vahid Muxtarova tapşırıbdır. Görün Vahid Muxtarov nə qarır. Yaxşı olandır, mənim dostumdur, çox istəyirəm, mənə hörmət saxlayır, yumuşaq adamdır. Amma işinə baxın. Deməli, mən gözümü açandan Vahid Muxtarov həmin idarədə işləyir. Elə bil ki, o vaxtı Sovet hökumətində islahat gedərkən həmən idarədə Vahid Muxtarovun payına düşürdü. Neçə il işləyir? Öz də bildiyi kimi işləyir. Gəlin dövlət fondu torpaqlarında monitoring aparın. Görün, nə qədər torpaqlar təyinat üzrə istifadə olunmur və torpaqlar kimlərə verilir? Örüş yeri üçün nəzərdə tutulan torpaqlar hamısı əkilir. Əkin yeri üçün nəzərdə tutulan torpaqlar hamısı örüş yeri kimi istifadə olunur və orada bir bəy özü üçün 1000 baş, 500 baş təsərrüfat işləri ilə məşğul olur. İkinci bir məsələ. Vaqif Həsənovla bağlı olan məsələni mən istəyirəm gündəmdə saxlayaq. Bir dəfə mənim öz yaxın qohumumla mən hökmən deməliyəm, çünki bu birinci səfər deyil mənə qarşı bu addım atdığı. Bir yaxın qohumumla aramızdan ayrılıqçılıq olmuşdu, mənim barəmdə cinayət işi başlanmışdır. Mən gedib sovet sədrindən həmin cinayət işinin içinə alıb gətirib qoyma olduğum xarakteristikaya görə, xarakteristika deyirlər də, polisə təqdim olunmalıdır o cinayət işində, Vaqif Həsənov həmin sovet sədri Cəfərov Rəşad Amirovun işdən çıxartdı, özünə tərs çıxartdı, əziz dostlar. Deməli, İclasdan dedi ki, davay, sən Akifə xarakteristika vermişsən, səhv eləmişsən, müsbət xarakteristika vermişsən, sən dur, çıx buradan. Həmən Rəşad günkü günə qədər o işdən çıxıb elə də bekardır, bilmirəm, haradasa peşədə zadda dəsən iş verib var, dəsən o bana. Bu heç. Bu mənə qarşı bir neçə dəfə belə addımlar atıbdır. Bu günlərim mən Vaqif Həsənovdan və icra hakimiyyətinin işçilərindən mənim şikayətlərimi, ərzələrimi, mən belə deyək, bütün rayonda nə qədər idarə var, mən hansına müraciət edirəm, o müraciətlər əhəmiyyətsiz qalır, çünki onlar hamısı göstərişi Vaqif Həsənovdan alıbdırlar. Mənim bugün bura gəlib çıxmağın səbəbi Vaqif Həsənovun qanunsuz hərəkətləri ilə bağlıdır. Mən buradan Vaqif Həsənovu əmin edirəm və ona söz verirəm. Vaqif Həsənov, siz bu cür gedə bilməyəsiniz. Ya xalqa xidmət eləyəsiniz, ya bu metodlardan əl çəkəsiniz. Akifi polisə ver, İbayev Səxavəti məhkəmiyə ver, filan kəsi filan yerə ver. Ay qardaş, bir bax gör, səndən başqa bu cür işləyən var, yoxsa yoxdur. Bu vətəndaşlarla, bu cəmatla sənin nədir problemi, niyə belə eləyirsən sən? Mən yaxşı, mən deyək ki, yazıram da, sizin bir qanunsuz hərəkətlərinizi görəndə yazıram. Bəs bu birləri neyiniyir? Deməli, kim haqqını istəyirsə, Vaqif Həsənov onu ancaq polisə verməlidir, ya məhkəmiyə verməlidir. Ay qardaş, icra hakimiyyətinin başçısı öz adından götürüb vətəndaşın həbs olunması ilə bağlı ərizə yazmamalıdır. Siz maraqlanın, görün vətəndaşın problemi nədir, vətəndaş niyə çığırır? Nə istəyir vətəndaş?
Siz bunu həll edində niyə vətəndaşı verirsiniz polisə, niyə vətəndaşı verirsiniz məhkəməyə? Mən xahiş edirəm, mən burada bir neçə dəfə olmuşam Əvəz müəllimin yanında, Əvəz müəllimə də öz təşəkkürümü bildirirəm. Növbəti dəfə çıxışımızda mən bir də gələcəm, xahiş edirəm, mənə qəbul eləsinlər bunlar. Buradan mən yenə Vaqif Həsənovla bağlı bu mövzu daim diqqətdə qalacaqdır. Çünki Vaqif Həsənov bizi elə bir vəziyyətə gətirib çıxardıqdı ki, biz artıq müraciət eləməyə yer tapmırıq. Biz müraciət eləməyə yer tapmırıq. Mən buradan Vaqif Həsənov sizə söz verirəm. Ağdam rayonunda bütün idarələr, bütün müəssisə təşkilatlar, hamısının maliyyətə səhvəti yoxlanılacaqdır. Hamısının kadr potensialı yoxlanılacaqdır. Dövlət fondu torpaqlarında monitoring aparılacaqdır. Mən bununla da sözümü yekunlaşdırıram. Çox sağ olun, təşəkkür edirəm sizə. Thank you.